150-ci testə baxırıq. 820 peptid rabitəsinə malik olan bir zəncirin zülalının 1 molunun sintez zamanı ayrılan suyun qramla kütləsi. Deməli, suyun mol sayı ilə peptid rabitəni sayı hər zaman bərabər olur. 820 peptid rabitə varsa, deməli 800 molda su var idi, amma suyun qramla kütləsini soruşduğuuna görə vururam 18-ə. O da 14760 edəcək tapdıq 14760 suyun qramını. İndi bizə nə deyir? Deyir ki, bu kütləyə bərabər sayda nukleotid olan DNT molekulu. Deməli DNT molekulunda elə 14760 nukleotid var. Bunların 380-i adeninlidir. E, adenindir. Guaninlə sitidin arasındakı və ümumi hidrogen rabitələrin birdən soruşur. Gəlin hesablayaq. Deməli 14760 nukleotiddir. Onun 380-i adenindisə, 380-i olacaq timin. Cəm neçə elədi? 760. Bunların cəmi yerdə qalır 14000. 14760-dan 760 çıxanda 14000 qalır. Onun yarısı, yəni 7000-i sitojindir, 7000-i də guanindir. Bunları tapdıq. İndi bizdən nəyə deyiz? Stozinlə guaninin arasında. Stozinlə guaninin arasında 3 kat hidrogen rabitəsi olduğuna görə 7000-i mən vururam 3-ə. Eldeyiz 21000. Deməli, tək stozinlə guaninin arasında 21000 hidrogen rabitəsi var idi. Ümumi hidrogen rabitələrini necə hesablayırdıq? Ümumi nukleotidlərin üzərinə ya stozini ya da guanini gəlirdi. Ümumi nöqtələr 14760dır. Stodin ıı, miqdarı və ya guaninin fərqi yoxdur, 7000-dir. 14760-un üzərinə 7000-i gələndə 21760 edəcək. Bu da B variantı olacaqdır. Baxaq 151-ə. Yaşıl bitki üzərinə işıq düşdü. Aşağıdakılardan hansı daha əvvəl baş verər? Bunu bilməyimiz üçün fotosintezin mərhələlərinin ardıcıllığını bilmək lazımdır. Necə baş verirdi? Əvvəlcə işıq şüaçısı düşürdü, xlorofilin üzərinə, xlorofili həyəcanlandırırdı. Bu zaman həyəcanlanmış xlorofil dənəcikləri özlərindəki elektronları verirdilər. Həmin o itirdikləri elektronlar gəlirdi, düzülürdü, qranların membranının xaricinə Bundan sonra su fotolizə uğrayırdı. Nə ayrılırdı? OH- tək hidrogen ayrılırdı. Sonra bu hidrogen də qranların membranının daxilinə düzülürdü. Amma variantlar arasında hələ ki bu ardıcılığa rast gəlmirik. Sonra nə baş verirdi? OH-lar sərbəst qala bilmirdilər. 4-4 birləşirdi suya və sərbəst oksigen molekulundan ayrılır, əmələ gətirirdi. Həmin oksigen molekuluda əlavə məhsul kimi xariciyə çıxırdı. Baxın, variant plan daxilində sırayla gələndə C variantı, deməli oksigenin ayrılması verilibdir. Məsələn, pro, H müsbət protonunun elektronla birləşməsi daha sonra baş verirdi. Cərgincilik yaranandan sonra Yəni potensiallar fərqinin böhran vəziyyətində çatandan sonra ondan sonra elektron kanalı açılırdı və hidrogenlər yerini dəyişirdi üstək sürətlə. Onda 24 dənə hidrogen keçəndə 1 mol glikoz sintezi olunurdu və ATP sintezi. Eee, deməli baş verirdi. <coughs> Ona çatdıq 152-yə. Yaşar bitkin üzərinə düşən işığı söndüyü şəy aşağıdakılardan hansı daha əvvəl baş verə? Yenə eyni qaydada fotosintez mən hələsini yadımıza salırıq. Baxaq, ATP-sin ən əvvəli bir baxırı. ATP-sin necə dayanar? Bu qaranlıq yox, burada olmaz. Karbohidratların sintezi qaranlıq faza da dayanacaqdır. Karbon qazının ən birinci udulması ə dayanacaq bu xeyir çünki karbon qadının udulması qalanlıq fazadadır amma oksigen ayrılması dayanacaq bu ən birinci baş verən proses olduğuna görə ə, məsələn su fotolizə uğradığı kimi ən birinci o dayanır tənəffüs heç zaman dayanmaz bitdikcə gecə gündüz baş verir bilim doğru cavabım D variantı olmuş olur Sonra sürətlə qaça bilən bir adamın əzələ hüceyrəsində glikozu sülftuşun fermentin miqdarına baxaq. Fermentlər hər zaman sabit qalacaqdır. Deməli 3 sabittir. Glikozanın parçalandığına görə glikozanın miqdarı çiçili azalır, amma süt glikozasülftuşunda parçalandığına görə sülftuşun miqdarı artmış olacaq. Ona görə E variantı daha uyğun gəlir. Baxırıq 154-də Biz bu maddənin maliç olduğu enerji E ilə işarə olunursa, E vuruqlu 100 günəş enerjisi olacaqdı. E bölək 100 isə günəş enerjisi yedisə, 100-də 1-i bitki istifadə eləyirsə, yaşıl bitkilər olacaqdı bitkinin ə, deməli fotosintez zamanı ucu maddənin maliç olduğu enerji, yəni bitkinin enerjisi formadada demək olar. Bir variantı olacaq. 156-ya baxırıq. Məlumat RNT-sin amin turşularını kodlaşdıran hissəsinin orta molekulyar çəkilsinə əsasən onun kodlaşdırdığı zülalın orta molekulyar çəkisi hansı turşulla ifadə olunur? Baxaq. Bir də verilib, bizim müəllimizlə nə vardır? <coughs> RNT-nin kütləsi verilibdir. Məlumat RNT-sin kütləsi, bir də nukleotidin kütləsi verilibdir. Əgər biz bizdən zülalın kütləsini soruşursa, biz təbii ki, birinci nəyi tapmalıyıq? Amin turşu olmalıdı əlimizdə. Amin turşu və yaxud da triplet olmalıdır. İçi biz neyə? Dulalı ne, kütləsini tapa bilərik. Verilənləri aşağı isə biz tripleti necə tapırıq? E, Məlumatlantezimin kütləsindən tapaırıq. Məlumat tri bir triplet, bir triplet. 3 dənə nukleotiddir. Bir nukleotidin də kütləsi 300 AKV-dir. Deməli bir tripletin kütləsi nə qədər olacaq? B tripletin kütləsi olacaq 900 AKV. Məlumat rentesinin kütləsini 900-ə böləndə tripletlərin sayını taparıq. Və ya bu da amin turşunun sayını taparıq, fərqi yoxdur. Bu da hazır variant olar. Ya B olar, ya da E olar. Bizdən yuların kütləsini soruşduq ona görə vurarıq 100-a. Onu görə düzgün cavabımız B variantı olacaqdır. Oksigenin partalanma zamanı buraxılan karbon qazının miqdarı ilə udulan oksigen qazının miqdarının əsılığı hansı qrafikdə düzgün verilmişdi? Bunlar sabit qalırlar. 6 mol oksigen, 6 mol karbon qazı. Ona görə E variantı olacaqdır. DNT molekulunda ölçüsü adenin nukleotidinin ölçüsünə bərabər olan nukleotid olmasaydı. Aha. Baxaq DNT molekuluna. Üçüncü köçülmə prosesi, bir də deyək ki, nüksə üç növ azotlu əsas. DNT-dən məlumat irlintisinin əmələ gəlməsidir. DNT-nin Adeninin nukleotidinin ölçüsünə bərabər Adeninin ölçüsünə bərabər olan nukleotid guanindir. Deməli, zəncirdə guanin nədir? Yoxdur. Sitoin də yoxdur deməkdir. Hasil nukleotid də olacaq. Adeninlə timin olacaqdır. Üzünü çökürmüyə baxaq. Adeninin qarşısında urasil dayanacaq, timinin qarşısında adenin dayanacaqdır. Deyil bu prosesdə neçə növ azotlu əsas? Adeninli, azotlu əsas. Urasillə azotla əsaslı, midə timinlə azotla əsas iştirak edəcək 3 dənə azotla əsas o da B variantıdır. Amma neçə növ nukleotid desəydi 4 nömrəli nukleotid götürüləcəydi. 159-a baxaq. Amin turşularını kodlaşdıran 240 nukleotiddən ibarət olan bir gəlib əsasında baş verənlular translyasiyasında maksimum nə qədər səlf olunar və bu zülalın kütləsi nəyə bərabərdir? Nukleotidə veribdir zülalı tapmaq üçün mən 240-ı bölərəm 3-ə taparam amin turşunun sayını. 240-ı 3-ə böləndə 80 amin turşu edəcəkdir çünki bir amin turşu üçün nukleotiddir. Bizə də deyilir ki maksimum nə qədər vaxt sərf olunur bu zülalın sintizində bir e, amin turşunun zəndərə birləşməsi maksimum 1/5 saniyə 80 amin turşu ya da x tiyadlıq 80-i də 5-ə böləndə 16 saniyə elmiş olur. Bizdən bu molekulun buzulalım kütləsini soruşulur. 80-i vuraq 110-a, eliyəcəydik 8800. Doğru cavab A variantıdır. Davam eləyək. 160 Transkriyasiya, bir də transkripsiya bizə veribdi. El el, -el, -el diaqramı Xax, mitoxondriyal plazmitlərdə baş verir hər iki proses. RNT-nin hər üç növü sintez olunur transkripsiyada. Ribosomlarda baş verir translasiya. Birəvasıtə DNT-nin iştirakı ilə baş verir transkripsiya. RNT-nin hər üç növü iştirak edir bu translasiyada. İştirak edir dediyinə görə. Polimer maddələr əmələ gəlir hər ikisində. Məsələn, transkripsiyada DNT-dən Məlumat terntesi, naqliyət terntesi, batom terntesi, amələcəli, ya RNT-nin növləri. RNT də axı polimer maddədir. Polinukleotiddir. Translasiyada da zülal amələcəli. Zülalda təbii ki, polimer birləşmə olacaqdır. Bu şəkildə. Daha hansı variantdır? 3 5 1 6, bu da C variantı olur. 161-ə baxaq. Ökaryot canlıların məlumat terntesində yalnız RNT-yə xas olan DNT-də olmayan bu urasildir. Nukleotidlə başlayan neçə növ triplet amin turşularının kodlaşdırılmasına iştirak edir. Kodlaşdırmayın 3 dənə idi: UAA, UAQ, UQA. Bax, üçü də urasil ilə başlayır. Deməli 16 dənə urasil ilə başlayan vardı. Onlardan üçü kodlaşdırmır, yerdə qalan 13 dənəsi kodlaşdıracaqdı. 162-yə baxaq. Ürəlal sintez zamanı avuşu kod tripledi nəqliyyə telin teci amin tuşu daşıtaydı. Onda amin tuşlarını kodlaşdırmayan DNT tripledləri və onların komplementarlarının növsəi. Ümumiyyətlə 3 e, deməli kodlaşdırmayan kod var. Həm nəqliyyə telində, e, həm məlumat telində, həm də DNT-də Əgər onlardan biri kodlaşdırsa idi, DNT-də də ikisi olacaydı. DNT triblidi. İki dənə hərti kodlaşdırmış olacaydı. Ondan da komplementarı da 2 olacaydı. Növ sayını dediyinə görə 4 götürürük. Çünki DNT-nin nukleotidləri, RNT-nin nukleotidləri fərqlidir. Biri ribozalıdır, biri deoksiribozalıdır. Növ sayı dediyinə görə onları hərəsini ayrı-ayrı götürürük. Eukariot yalı məlumat elətetində Urasil nukleotidlə başlayan triplelər maksimum neçə növ amin turşularını kodlaşdırır? Urasil ilə başlayan 16 dənədir. Onun üçün kodlaşdırmır, 12-ci kodlaşdıracaqdır. Nuklein turşularında neçə nukleotid növü üzün çətinmə prosesində iştirak edib, ötürülmə prosesində iştirak etmir deyir? Aha, baxaq DNT. Bir də məlumat rentəsi. Dörd növ nukleotid tərkibindədir: adenin, timin, sitozin, guaninin. Məlumat tərintisində urasil, adenin, guaninin, sitozin. Deyici, üçüncü çəkmədə iştirak edə bilə vasitə. Ötürülmədə iştirak edə bilməz. Üçüncü çəkmə DNT-nin üçünün çəkilməsidir. Ötürülmədə translyasiyadır. Yəni zülalın sintetik prosesidir. Bilə vasitə üçünü çöçürmədə iştirak edib, ötürülmədə iştirak etməyən DNT nukleotidləridir. Çünki rələ sintelinə DNT nukleotidləri iştirak etmir. Onların da növ sayı neçədən idi? 4 dənə idi. Yəni burada 164-cü testdə əsas söhbət DNT-nin nukleotidlərindən gedir. RNA nukleotidləri isə hər iki prosesdə iştirak edir. Həm transkripsiyada, həm də translyasiyada. Ey u xarici hüceyrədə çintedilən hansı maddə molekulu hüceyrədən xariciyə çıxarmaq hüceyrələrlərdir? Hüceyrələrə də aid olan cavabda fermentlər verililibdi. Ona görə fermenti götürürük. Bütüncəhdətində plazmet mübadiləyə aid olan proseslər. Və plazmatik mübadilə var, energetik mübadilə. Energetik mübadilə parçalanmadır. Yəni kiçik molekulların kiçik molekullara parçalanmasıdır. Plastik mübadilədə kiçik molekuldan iri molekulun əmələ gəlməsidir. Glukozadan karbon qazının əmələ gəlməsi bu olmaz, energetik mübadilədir. Nukleotidlərdən nukleonun tüklərinin əmələ gəlməsi bəli, plastik mübadilədir. Zülaldan amin turşu energetik mübadilədir. Glukozadan nişastanın əmələ gəlməsi plastik mübadilədir. Plastik mübadiləyə aid olmayan proses Yəni energetik mübadilə hansıdır onu tapmalıyıq. Glükozadan karbon qazının əmələ gəlməsi bəli. Nukleotidlərdən nuklein turşuları xeyr. Zülallardan amin turşusu bəli. Karbohidratların energetik mübadiləsinin ikinci mərhələsi. 3 mərhələdə gedir digər energetik mübadilə. 1-ci mərhələ hazırlıq, 2-ci mərhələ oksigensiz 3-cü mərhələ oksigenli mərhələ. İkinci mərhələ dediyinə görə biz tez oksigensiz mərhələni yadımıza salırıq. Prosesdə oksigen iştirak etmir, bu doğrudur. Mitoxondriyada baş verir, səhvdir. 36 mol ATP yaranmır. Bu oksigenli mərhələdədir. Hazırlıq mərhələsi deyilir. Glikoliz adlanıb düz düz toplaşmada baş verir, düzdür. 1, 5, 6 götürüləcəkdir. Enerjetik mübadilənin mərhələlərinə baxaq. Hər üçünə hər üç mərhələdə içi yeni işəmə gəlir, düzdür. Hər bir mərhələdə üclü məddə əmələ gələ bilər. Bu da düzdür. Çünki ATP yaranır. Sülfüşlü yaranı hazırlıq mərhələsində isə məsələn ə, ə, nişastadan glikozda əmələ gəlir. Yəni iri molekuldan içdik bir molekulu hansısa bir maddə əmələ gəlir. Ona görə birinə üç götürməli. 170-ə baxaq. Bir zülal molekulunun sintezi 20 saniyəyə başa çatır. Bir amin turşun zəncirə birləşməsinə maksimal vaxt sərf olunur. Onda həmin zəncir neçə amin turşlu qalığından ibarət olar. Bir amin turşu maksimal vaxt dediyinə görə 1/5 götürürük. Bəs 20 saniyəyə neçə amin turşu zəncirə birləşəcək? x = 20-ni vuraq 5-ə 100 amin turşu 70-də olacaq 100. Ekranı tezdə təmirləmək məcburiyyətindəyəm. Ona görə Bu videonu yavaşladıb da izləyə bilərsiz. Bax 171-ə. Ribosom məlumat elanteci üzərində maksimal sürətlə hərəkət edir. Biri var maksimal vaxt, bir də var maksimal sürət. Belə götürək, e, maksimal sürətlə hərəkət edəndə bir işi daha qısa zaman, yəni minimal zaman ərzində yerinə yetiririk. Amma yavaş sürətlə hərəkət edəndə Bir işi daha çox vaxt ıı, sərf edərək əldə eldiyini görürük. Deməli, maksimal sürət deyəndə biz minimal vaxtı götürməliyik. Bir amin turşu zəncirə minimal 1/6 saniyə. Bəs 150 amin turşu neçə saniyə birləşər? 150-ni bölərik 6-ya. Onu bölüb cavabı yazırıq. Üzəf eləmirəmisə 24 olmalı idi. Polipeptidl qlaj julalı 124 amin turşu salqasından təşkil olunmuşdur. Bu dentimolekulda neçə nukleotid bu julalı kodlaşdırar. Bir amin turşu 3 kodla kodlaşırdı. 120 124 amin turşu isə x x-i tapanda 124-ü vurarıq 3-ə bu devrede 360 bir saniyə 372 nukleotid. Yəni birdən nukleotidin sayını soruşur. Ortan izbi molekul kütləsi 22000 olan zülalın polipeptid zəncirini kodlaşdırmaq üçün nə qədər nukleotid tələb olunur? Əvvəlcə biz zülalın tərkibindəki amin turşularının sayını tapaq. Nəyin yəriyik? 22000-i böləri 110-a taparardıq ki, 200 amin turşu vardı. Nukleotidlərin də sayını tapmaq üçün bir amin turşu 3 nukleotid, 200 amin turşu da 200-ü vurağıq 3-ə elyər 600 nukleotid. Glikoliz zamanı 72 qram su əmələ gəlibdi. Bu zaman neçə mol bu zaman yaranan ATP molekullarında neçə mol azotlu əsas olar? Glikolizdə 2 mol su əmələ gəlirdi. Kütləsin dediyinə görə 2 * 18 yazıram. Bu zaman nə qədər ATP yaranırdı? 2 mol ATP əmələ gəlirdi. Həmin ATP-nin də 2 adenini olurdu. 72 qram su olandan neçə mol neçə dənə adotla əsas olar, adenin adotla əsası onu tapaq. X = 72 * 2 / 218 = 36 eləyir bərabərdir bu da 2 4. E Deməli 4 mol ATP yaranacaq. Adeninin adenin əsasında e, elə sayı 4 olacaqdı. Çünki ATP-nin bir dənə adenini olurdu 1 mol ATP-nin. Sonra 375-ə baxaq. Canlının məlumat trinitetindəki kod tripletləri adenin nukleotidi ilə başlasaydı, deyə məlumat trinitetində maksimum neçə növ kod tripletləri ola bilərdi? 16 64 e, tripletdir. Onlardan 16-sı adeninlə başlayır, 16 guaninlə, başlayı, 16 də stodinlə. Deməli, ən çoxunda 16 dənə olacaqdı. Həm 75, həm 176, həm də 177-də cavab 16-dır. Yəni 16-dan çox stodinlə başlayan bir nukleotid yoxdur və ya guanin, adenin, timin olsun, urasil olsun, yoxdur. Və <coughs> fakt 178-ə. Məlumat inteqrisi 4 nukleotiddən təşkil olunubdu. Bu məlumat tərntesinin sinttez zamanı əmələ gələn su molekullarında proton sayı nəçə olar? Aha. Biz bilirük ki, məlumat tərntəsi bir zəncirlidir. Su əmələci 4 400 nukleotiddir. 400-dən çıxarıq 1-i, çünki zəncir əmələ gələndə nukleotidlərin sayından 1 vahid az su ayrılırdı. 399 mol su ayrılmış olacaq. Suyun protonu da 10'dur. 399-u 10-a vuranda 3990 edəcəkdi. 179-a baxaq. Orta nisbi molekul çəkilti 33 min olan bir zəncirli uclalı molekulun uzunluğu nə qədərdir? Əvvəlcə amin turşunun sayını tapaq. 33 minni bölərik. 33 minni bölərik 110-a. Elə idi 300. Uzun al makronun minimal uzunluğu da 0, 35-ə vuracağıq, cavabı yazırıq. Ortan heç bir makro üçləşdirici 22 min olan, eee, deməli, bir zəncirli zül makronun minimal uzunluğunu birdən soruşur. Yenə də 22 minni bölürük 110-a, tapırıq amin turşularının təyin 250. Onu da vururuq 0.35-ə, 0.35. 0.35. Tam, -e, tam, tam, tam yerləşməyə də bir dəm təmizliyim. 0.35-i də vururuq 200-ə, tapırıq minimal uzunluğu. Sonra 181-ə baxaq. Bir zəncirdə zulların birincili quruluşun əmələ gəlməsi zamanı neçə amin turşu yalnız bir peptid rabitə yaradıb. Fərz edək seçdik bu zullalıq zəncirinin birincili quruluşudur. Bak, həm birinci və sonuncu, bax bu birinci, bu da bir bu düz üçün qəralayım. Biləm aydın görünsün. Bir birinci, bir də sonuncu amin turşu. Bunlar biri sağdan, biri soldan bir dənə peptit rabitə ilə birləşir. Amma ortadakı amin turşular isə ortadakı amin turşular İki peptid rabitə ilə birləşmə mələgətirlər. Amin turşularının sayından asılı olmayaraq, bir peptid rabitəmələgətirən həmişə 2 dənə olur. Fərqi yoxdur istəyəndə 2-də 100-dən amin turşu olsun, istə 200-dən amin turşu olsun, heç bir fərqi yoxdur. Bir peptid rabitəmələgətirən amin turşular birinci və sonuncu amin turşular, yəni sayı 2 dənədir. Ortadakılarda 2 peptid rabitədir. İndi baxaq 180-ciyə. Deməli 124 amin turşu vardı. Bizə 2 peptid rabitə əmələ gətirən nəyi soruşur? 2 dənəsini çıxırıq, başdakı və sonuncuları, çünki onlar bir peptid rabitə əmələ gətirir. Yerdə qalan 122 dənə amin turşusu olacaq 2 peptid rabitə əmələ gətirən amin turşuları. Sonra 183-ə baxaq. ATP molekullarında Ortafosfat turşusunun sayı 36-dır. Suun kütləsini soruşur. Oksigenin parçalanmada 36 mol su ayrılırdı. E, ATP alınırdı. Su da 42 mol ayrılırdı. Suun kütləsini tapanda da elə 18-ə vururuq. 42-ni vururuq 18-ə.